Azərbaycan Respublikasının birinci vitse prezidenti Heydər Əliyev Fondunun prezidenti Mehriban Əliyevanın tapşırığına əsasən fondun nümayəndələri Ermənistanla sərhədin Tovuz rayonu istiqamətində döyüşlərdə şəhid olan hərbiçilərin ailələrində olub. Report xəbər verir ki, ötən gün Heydər Əliyev Fondunun nümayəndələri Sumqayıt şəhərində general-mayor Polad Həşimovun və Bakı şəhərində polkovnik İlqar Mirzəyevin ailələrini ziyarət edib. Azərbaycan dövlətinin dəstəyi ilə yanaşı Heydər Əliyev Fondu tərəfindən də hər zaman şəhid ailələrinə yüksək diqqət göstərildiyi vurğulanıb. Mehriban Əliyevanın tapşırığına əsasən Tovuz rayon istiqamətlərdə şəhid olan hərbiçilərin ailə üzvlərinin bütün qayğılarının daim fondun nəzarətində olacağı bildirilib. Qarşıdakı günlərdə fondun nümayəndələri Akstafa, Tovuz, Qazax, İsmayıllı, Beləsuvar və Masallı rayonlarında olaraq şəhid ailələrinə baş çəkəcək.